Məşhur Amerikalı saç ustasından sağlam saçlar üçün çox sadə 3 addımlı qulluq rutinini öyrəndim və bu gün onu sizə nümayiş etdirəcəm. Gördüyünüz kimi saçlarım hal-hazırda kirlidir. Odur birinci addım şampun və kondisioner ilə yumaqdır. Mən hal-hazırda bunlardan istifadə edirəm. Maks Məxs bu məhsulların olması mütləq deyil, təki keyfiyyətli olsunlar. İkinci və ən vacib addım saçlara leave-in conditioner qoyub ehtiyatla daramaqdır. Necə ki dəri üçün nəmləndirici krem qoyuruq, saçlar üçün də eyni funksiyanı yerinə yetirən məhsul budur. Amma mənim kimi diqqətsiz olub qulağınıza qoymayın deyim. İkinci <laughs> addım saç tipim üçün krem qoymaqdır. Bu qədər balaca miqdar kifayətdir. Bu məhsulu seçərək əmin edin ki, istədən qorumaq kimi funksiyası olsun. Və axırda həmişə peçəniz kimi zənglə qurutmaq. Nəticədə təbii buruq saçlarım Adətən 5-6 gün ərzində bu cür düyş, yumuşaq və paralaq qalır.